Sadıqovun Ali Məhkəmədə hakim İlkin Rəcəbovun sədirliyi ilə akasiya şikayətinə baxıldı. Yəni mən bir ildir ki bütün dövlət qurumlarına və demək olar ki bütün beynəlxalq təşkilatlara həmçinin müraciət eləmişəm. Dövlət qurumlarının rəsmi nümayəndəsi baş prokurorla görüşmüşəm Kamran Əliyevlə və Kamran Əliyev özü mənə söz vermişdi ki, Ali Məhkəmədə qanun nəyi deyirsə mən şamil edəcəm və bu işə ədalətli baxacağıq. Amma özünüz də gördünüz ki, bu Əfqanın vəziyyəti çox ağırdır. Yəni adam 8 aydır ki, məhkəmə hökmünə etiraz eləyir. Bugün məhkəmə prosesində iştirak etməməyinin səbəbi nədir? Ona görə iştirak eləmədi ki, adamın o vəziyyətdə deyil. Yəni ümumiyyətlə sağlamlığı çox bərbad vəziyyətdədir. Buna görə özü istəmədi iştirak eləməyini. Yəni özü imtina elədi iştirak eləməkdən və vəziyyəti çox ağırdır. Və 8 aydır ki, məhz ədalətin bərpa olması üçün aclıq aksiyası keçirir. Bugün isə ədalət nə dərəcədə bərpa oldu? Bunu da ictimaiyyətin buraxıram mühakiməsinə. Ədalət bərpa oldu mu? Necə düşünürsünüz? Məhz baxın, Sumqayıt Apellyasiya Məhkəməsində 7 il oxunmuşdu ağır cinayətlərdə. 1 il götürmüşdü Sumqayıt Apellyasiya Məhkəməsi, 6 il. Bugünlərim 2 il götürüldü. Yenə deyirəm, bu 2 il məhz baş prokurorla görüşdüyümün bir nəticəsi kimi mən hesab edirəm. Amma baş prokuror mənə söz vermişdi ki, qanun nəyi deyirsə edəcək. Və mən orada prokurora bir cümlə dedim ki, qanun dediyinə şamil etsəniz Əfqan azadlıq və bəraət alacaq. Amma çox təəssüf ki, olmadı bu. Əfqanın da vəziyyəti bugün çox ağırdır. Amma mən baş prokurorla görüşdüyümə görə bu ikili götürdülər. Görürüz, prokurorluğun nümayəndəsi də orada dedi ki, himayəsində az yaşlı uşağı var, ailə şəraiti nəzərə alıb iki ilini götürürlər. Amma ədalət bərpa oldu mu? Mən ədalətin bərpa olmasını hesab etmirəm. Sadəcə yenə deyirəm, bugündən sonra necə ki bir ildir mən yoldaşım üçün mübarizə aparıram, onun azadlıqdan çıxmağından çıxsın deyə. Amma mən bugündən sonra daha çox mübarizə aparmalıyam. Çünki Əfqan azadlıqdan çıxmağından da əlavə Əfqanın bütün səhhəti aradan çıxıb. Mən qarşılamayam, mənim əsas yəni məqsədim budur ki, Əfqan həm azadlığına, həm sağlamlığına qovuşsun. Adamın vəziyyəti çox ağırdır. 95 kiloqram çəkidən 48 kiloqram çəkiyə düşübdü. 240 gündür ki acılıq edir. Vəziyyəti çox ağırdır. Mən yenə deyirəm, mən onun azadlığını və sağlamlığını tələb edirəm. Tək azadlığını yox, eyni zamanda sağlamlığını tələb edirəm. Səmin xanım, məhkəmənin bu qərarına münasibət Məhkəməyə yenə deyirəm, ədalətsiz qərar idi. Orada bax vəkilimiz də dedi, hər kəs də bilir ki, eyni demək maddə ilə ittiham olunan eyni jurnalist, daha doğrusu fərqli-fərqli jurnalistlər eyni maddə ilə ittiham olunur. Sakit Muradovla Əfqan arasında fərqi nədə görür məhkəmə hakimləri hökm oxuyan zaman? Yəni heç biri buna münasibət bildirmir. Hər kəs deyir ki, hakimlər, bəli biz bilirik, tanışıq bu işlə, belədir, elədir, amma hökm oxunan zaman nədənsə Əfqan hökm yəni çox ağır cəza ilə cəzalandırılır. Amma sakit hələ də azadlıqdadır. Mən anlamıram ki, bu cəmiyyətə sakit kim adamlar çoxmu lazımdır ki, o azadlıqdadır. Bu da ondan irəli gəlir ki, bu hökm, bu ümumiyyətlə açılan cinayətçi sifarişlidir və hər kəs də bunu bilir. Və bilirsiniz ki, ABŞ Dövlət Departamenti də Əfqanı siyasi məhbus kimi tanıyıbdır, bəyanat da verirdi və eləcə digər təşkilatlar var ki, Əfqanı siyasi məhbus kimi tanıyıbdır. Biz də Avropa Məhkəməsinə məhkəmənin qərarından müraciət edəcəyik, şikayət edəcəyik. Təbii ki, məhkəmənin qərarından sonra vəkilimiz Avropa Məhkəməsinə müraciət edəcək. Mən bilirəm ki, Avropa Məhkəməsində ədalətli qərar çıxarılacaqdır. Ümid edirəm ki, Əfqan yəni həyatına düzdür təhlükə var, amma Əfqan sağlamlığına qovuşacaq və mən bilirəm ki, Avropa Məhkəməsi Əfqana azadlıq və bəraət verəcəkdir. Əfqanın azadlığı dayandırılması ehtimalı nə dərəcədə realdır? Əfqanın aclığı dayandırmasını eləmə məhkəmədən sonra gələcəm Əfqanın yanına. Yəni ondan artıq yəni bunun onun həyatı üçün təhlükəlidir. Yəni o ölə bilər də. Yəni bu zaten bütün sağlamlığının 90% itirib. İndən sonra aclığı davam etdirməsi ancaq ölümə aparacaq onu. Yəni heç bir mənası da yoxdur. Çünki ali məhkəmə bitdi. Yəni ədalətli qərar çıxdı mı? Hər kəs bilir qərarı da. Yəni o aclığı dayandırarsa həyatını itirər. Təbii ki, burada ən çox ziyan ona, mənə və uşaqlarımıza dəyəcək. Çünki mən bir ildir mübarizə aparıram, özünüz görürsünüz. Yəni arxamla nə qədər adam gəldi, özünüz gördünüz. Kimlər müdafiə elədi? Təbii ki, mən Azad Mətbuat nümayəndəsinə təşəkkür edirəm. Səsimi çatdıran, sözümü çatdıran o insanlara təşəkkür edirəm. Amma yetərincə dəstək olmadığına görə bugün Əfqan həbsdə qaldı. Bu reallıqdır, mən bunu çox təəssüflü qeyd eləməliyəm. Sağ olun, Allah razı olsun hər birinizdən. Hər hansı bir ictimai təhlükəli cinayət məcəlləsi ilə cəza təhdidi altında alınmalı olan əməli yoxdur. Əfqan Sadıqov sadəcə olaraq Sumqayıt Şəhər İcra Hakimiyyəti ilə Baş Prokurorun yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin təhrikçi
əməliyyat şəraitində məsuliyyətə cəlb olunubdur. Qrup halında məsuliyyətə cəlb olunmalarına baxmayaraq, digər subyektə istintaq orqanı, məhkəmə tamamilə yumuşaq başqa münasibət göstərib, Əfqan Sadıqova isə haqq etmədiyi tərzdə daha da sərt münasibət sərgiləyib. Bildiyiniz kimi Sakit Muradov bugün azadlıqdadır. Əfqan Sadıqov isə Ali Məhkəmənin qərarı ilə 4 il müddətinə azadlıqdan məhrum edildi, cəza müddəti endirildi. Bilirsiniz, cinayətin dırnaqarası deyək də, subyektləri, obyekti, subyektiv cəhəti eyni olduğu halda bir şəxsə başqa cür, digər şəxsə ayrı cür münasibət sərgilənməsi onu göstərir ki, ibtidai istintaq və məhkəmə istintaqı müstəqil aparılmayıbdır. İcra hakimiyyətinin göstərişi əsasında bu aparılıbdır və bugün əslində Ali Məhkəmənin biz cinayət kollegiyasından tam olmasa da qismən ədalətli qərar gözləyirdik. Bu nəyə nəticələnə bilərdi? Cinayət məcəlləsinin 70-ci maddəsi tətbiq oluna bilərdi, şərti məhkəmə etmə mümkün ola bilərdi. Əfqan Sadıqov neçə aylardır ki, acil aksiyası keçirir, səhhəti son dərəcə ağırdır. Müdafiəçinin qeyd elədiyi kimi, öhdəliyində 2 az yaşlı uşaq var. Amma məhkəmə bunu nəzərə almadı. Bu bir daha onu təsdiqləyir ki, indiki halda Azərbaycan məhkəmələri sadəcə olaraq Ali İcra Hakimiyyəti orqanının çobuz surətdə hüquqi əlavəsidir. Başqa bir fikir söyləyə bilmərəm.